Dəyərli izləyicilər, yeni bir mənzil çəkib təqdim edirəm. Bir otaqdan iki otağa düzəlmə mənzildir. Həm nəqd, həm kredit yolu ilə satılır. Təqdimata başladıq mənzilin qonaq otağından. Qonaq otağının qarşısında mətbəx yerləşir. Mənzil yerləşir 8 mərtəbəli yeni tikilmiş binanın 5-ci mərtəbəsində. Qafqaz Universitetinə yaxın yerləşir, Xırdalanda. Bir otaqdan iki otağa düzəlib. Ümumi sahəsi 52 kvadrat metrdir. Mənzilə ilkin ödəniş 48 min manat ödəməklə yerdə qalan məbləği 32 ay 1000 manat ödəməklə mənzilə sahib ola bilərsiniz. Bura mənzilin dəhliz hissəsidir. Burada mənzilin sanitar qovşağı yerləşir. Burası mənzilin yataq otağıdır. Yataq otağının qarşısında açıq balkonu var. Qaz, su, işıq fasiləsizlik işləş lifti var. Tam yaşayışlı binadır. Binaya artıq kupça verilib, sənədi kupçadır. Mənzilin nəqd qiyməti 80 min manatdır. Kreditlə ilkin ödəniş 48 min, 32 ay ayda 1000 manat ödəməklə mənzilə sahib ola bilərsiniz. Ətraflı məlumat əldə etmək istəsəz qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.